eşinin bilin ey mənim xalqım. Ey mənim xalqım, mənim mamamı koronavirusuna naformut eləyin, mənim özümə partdırırlar. Baxın ey xalqım, baxın. Baxın bu ölkədə yaşamaq olar mı? Bu haqq adalətdir mi? Ey ölkə, Gəncə şəhərində mənim mamamı koronavirusuna çıxardım, özümü də mamamın yanında göndərirlər. Bu necə ölkədir ki, bu koronavirusdansa bu nadi maşında yola salırlar. Bə bizi qorxmurlar mı, biz yolğa bilərik. Hansı haqq adalətdir bu, hansı haqq adalətdir? Baxın, bax, bu da Gəncənin küçəsi 3 nömrəli balinsədən çıxıb ki, aparırlar. Baxın, ey xalqım, baxın. Baxın, ey mənim xalqım, baxın bu haqq adalətsizliyə, baxın. Baxın bu haqq adalətsizliyə, baxın, mənim babamı koronavirusla laformu deliyib yola salırlar. Xahiş edirəm jurnalistlər gəlsin. Jurnalistlər gəlsin mənim babamın haqqını tələb eləsinlər. Ekspertiziya, güclü ekspertiziya varsa gəlsin. Dünən mamamı günortadan sonra atını koymuşuq, gətirmişik xəstəxana, 41 dərəcə, 41-ə qalmışdı. Heç bir yer götürmür ki, bunun temperaturu var, olmaz. Bugün de mamam